Salam, bu videoda sizə bu gün düşmüş ə, sualları izah edəcəm. Hansı ki bu C variantıdır. Gəlin 7-dən 22-yə qrammatik suallarımıza baxaq. 7-də doğru cavab B variantı olacaq. Doğru cavab B-dir. Tom is English, Tom İngiliscə, amma onun amma o Fransa da yaşayır, doğru cavabdır. 8-də zən var. Zən varsa müqayisə dərəcəsidir. O zaman bir dənə müqayisə dərəcəsi var zaten. C variantı olacaq. 9-cu testdə the salt and the sugar xəbəri cəm olacaq. Çünki sugarnə salt sayılmayan isim olsa belə 2 dənə 2 ol dənə olduğuna görə, and olduğuna görə mütləq şəkildə xəbəri olacaq cəm və C variantı doğrudur. Daha sonra baxırıq ki, ona 10-cu testdə məçhum növə çevirməkdir. Cümlənin tamamlığı "All the apples"dir. Həc olduğuna görə biz hədləri seçəcəyik. All the apples had been sold by this time last autumn. 7, 10 olacaq doğru cavabda A variantı. 11-ci testə baxırıq. Boşluqda cümlənin sonunda söz önü varsa ya who olur, ya what olur, by olursa O olacaq A variantı zaten voc yoxdur. 12-ci testdə bizdən sinonim istəyir, cavab A olacaq, various different. Bu sinonimdir, müxtəlif deməkdir. 13-cü testdə so do analyze nice dual qaydasıdır. Pete plays tennis like a professional. Deməli burada baxırıq ki ə, indiki zamandadır və cümlə təsdiqlidir. İnkarları çıxırıq, qalacaq orada 2 4 e variantı. 14-cü testə baxırıq. It is very noisy, çox səs-küyülüdür. I hear what you are talking. Deməli, burada modal feldir. C-ni çıxırıq, should-la tu işlənməz. B-ni çıxırıq, cümlə indiki zamandadır, had olmaz. Y-ni çıxırıq, have to-su yoxdur. D-ni çıxırıq, able to-su yoxdur. Doğru cavab 14-də A variantı olacaq. Daha sonra 15-ci testə baxırıq. Bizdən təkləri istəyir. Singular ə, tək istəyirsə, deməli A-da children cəmdədir, C-də shoes cəmdədir və D-də ears yedə. Scissors cəmdə, doğru cavab olacaq B variantı, I chair ya building. 16-cı testdə mürəccəb tamamlıqdır. Want varsa to işlənəcək, C, D variantı. 17-ci testdə nəqliyyat vasitələrində deməli by işlənir. By plane olacaq. E variantı doğrudur. 18-ci testdə çay adı varsa, the article first longest river sırası həm də üstünlük dərəcəsi var. The article 18B-dir. 19-cu testdə bizdən demək düzgün nida cümləsidir. Bir səftdir. Ar keçib qabağa, biri çıxdıq. 2 doğrudur. Ə, baxırıq və 4 səftdir. Yenə ar keçib qabağa. 2, 3 doğru variant E variantı olacaq. Daha sonra 20-ci testə baxırıq. 20-ci testdə ə, demək zaman uzlaşmasıdır. Bəli, ego var, ego varsa zamanda da, keçmişdə də, ego varsa keçmişdə verəcək mood. Yet də varsa indiki bitmiş zamanda verəcək. hasn't learnt A variantı doğrudur. 21-də has been demə burda xəbərimiz 21-də demək xəbər burada təktdir. Bosu çıxırıq, olu çıxırıq. 3 4 olacaq. D variantı olacaq. 21-də Ddir. 22-də cümlə qurmaqdır. Cümlənin mübtədası demək nə ilə başlayacaq? Baxırıq ki, people interact with each. People can interact people. Burada C variantıdır. People can interact 3 with each other more quickly və 6 using e, internet-çi. Əbizə e, elədim. Düzdür, suallar normaldır. Normal, e, belə deyək, abituriyent səviyyəsindədir. Amma ki, amma ki, martın 3-ündə bu qədər asan salıb, martın 10-nda isə bu qədər, yəni o 3-ünə görə çətin salmağın mən ona deyim ki, yəni ədalətsizlikdir. Bu 10 martda 10 martda imtahan verən uşaqların belə deyək də haqqına girilib. Belə çıxır ki, 3 martda imtahan verənlər daha yüksək yığacaq nəticələri. 10 martda imtahan verənlər isə nisbətən onlardan zəif yazacaq. Çünki martın içindəki imtahan qat-qat bundan asandı idi. Hansı ki, orada e, belə deyək də zaman uzlaşması olsun. Burada artıq 20-ci testə bitmiş zamanlara kimi gəlib çıxıb. Amma halbuki son 2-3 il idi ki, bitmiş zamanlar imtahana düşmürdü ə və digər olsun bağlayıcı və yax da cümlə qurmaq 22-ci testdə bunlar martın 3-ünə görə qat-qat yəni deyim ki qat-qat olmasa da yəni nisbətən çətini idi hətta mübtəda xəbər uzlaşması belə yəni bunu deyim ki bu gün imtahan verən uşaqların haqqına girildi